Laçında əhalinin sosial rifahı və rahat yaşayışı üçün bir sıra işlər görülüb. Əsas məsələ sakinlərin iş yerləri ilə təmin edilməsi və bu istiqamətdə lazım addımların atılmasıdır. Yaxın günlərdə isə əhalinin gediş-gəlişini yaxşılaşdırmaq üçün ictimai nəqliyyat fəaliyyətə başlayacaq. Laçın şəhərinə. Bakı Abadlı Xidmət MMC-nin memarı Elnur Abdullayev bildirib ki, Prezident İlham Əliyevin may ayının 28-də Laçına köçən 20 ailəyə evlərinin açarlarını təqdim etməsindən bu günə kimi Laçın şəhərinə 1204 nəfər olmaqla 315 ailə, Zabux kəndinə isə 94 olmaqla 21 ailə köçürülüb. Bu ay ərzində 75 ailənin köçməsi də planlaşdırılır. Qeyd edim ki, əhalinin burada köçdən sonra işlərdən təmin olunmasından bağlı müəyyən addımlar atılmışdır. Hal-hazırda Laçın şəhərində fəaliyyət göstərən müəssisələrdə 430-dan artıq Laçın şəhər sakini işlə təmin edilmişdir. Laçın şəhəri və Zabux kəndinə mavi yanacağın verilişi təmin olunub və 150 evdə birləşmə işləri görülür. Yaxın günlərdə isə digər evlərə mavi yanacağın verilişi təmin olunacaq. Laçın şəhərinin yaxınlığında dəniz səviyyəsində 1800 metr hündürlükdə olan Xırmanlar kəndi ərazisindən Laçın şəhərinə alternativ su xətti çəkilmişdir. Onda qeyd edim ki, bu su xətti tamamilə təbii bulaq suyudur. Su xəttinin uzunluğu 8900 metrdir. Su xəttinin çəkilməsində 20000 kub metrdən artıq torpaq işləri aparılmışdır. Tamamilə bütün kanalizasiya, yağış suları, içməli su xəttləri istifadəyə verilmişdir. Bundan başqa Laçın şəhəri ərazisində Azərbaycanın Yerüstü Nəqliyyat Agentliyi ilə birlikdə hazırlanan ictimai nəqliyyatın təşkili ilə bağlı layihə üzrə marşrut xəttləri xəritə üzərində tərtib olunub və yaxın günlərdə Laçında ictimai nəqliyyatın fəaliyyəti gerçəkləşəcək. Подпишитесь на наш канал Budra News и будьте в курсе всех событий.